UEFA-nın nəzarət, etik və intizam komitəsi dekabrın 15-də keçirilən Azərbaycan-Rumini oyununun nəticəsini ləğv edib. Komitənin qərarı ilə millimizə texniki məğlubiyyət verilib. Buna səbəb qeyd olunan oyun zamanı Azərbaycan yığımasının UEFA intizam qaydasını pozmasıdır. Qərarda komandamızın UEFA intizam qaydasını pozduğu qeyd olunsa da, konkret ad göstərilmir amma söhbət baş məşqi üçün həmin qarşılaşmada yığmamızın heyətində meydana çıxmaq icazəsi olmayan 브라질iyalar Vilela və ya Amadeu-dan istifadə etməsindən gedir. Qeyd edək ki, Azərbaycan millisi yer aldığı A qrupunda bu sanksiya daha əvvəl 2 dəfə Rumıniya yığmasına tətbiq olunub.